Ukraynanın Kırım Muxtar vilayətində yaşayan Tatar milli azlığı Yarımadanın Rusiyaya birləşdirilməsi barədə yerli Rusiya yönlü parlamentin qərarını tanımadığını bəyan edir. Tatar icmasının rəhbəri Rəfat Çubarov martın 6-sında parlamentin Kırımı Rusiyaya birləşdirmək qərarından dərhal sonra bildirib ki, Tatarlar bu məqsədlə martın 16-sına təyin edilən referendumu da boykot edirlər. Kiyevdə Ukraynanın müvəqqəti hakimiyyəti də Kırımda Rusiya yönümlü parlamentin Yarımadanın Ukraynadan ayrılıb Rusiyaya birləşdirilməsi kararını tanımadığını bildirir. Rusiyada Sankt-Peterburg şəhərində Konstitusiya Məhkəməsi xaricdən maliyyələşən qeyri-hökumət təşkilatlarının xarici agent kimi qeydiyyatdan keçməsini tələb edən qanuna yenidən baxmağa başlayıb. İnsan haqları fəalları isə bilirlər ki, hökumət bu qanundan müxalifət mövqeli ictimai təşkilatları boğmaq üçün istifadə edir. Onlar qanun ləğvi üçün Avropa İnsan Haqları Məhkəməsinə də müraciət ediblər. Gürcüstanda qeyri-hökumət təşkilatları vətəndaşları izləməyə imkan verən qanuna qarşı kampaniyalarını yenidən başlayıblar. Onlar telefon danışıqlarının dinlənməsinə son qoymasını tələb edirlər. Qeyri-hökumət təşkilatları alyansı qeyd edir ki, keçmiş prezident Mixail Saakaşvilinin zamanında geniş istifadə olunan telefonların dinlənilməsi təcrübəsindən 2012-ci ildən hakimiyyət başında olan yeni hökumət də Gembol istifadə edir. Qazaxıstanın paytaxtı Astanada evlərindən çıxarılmaq təhlükəsi ilə üzləşmiş sakinlər etiraz aksiyası keçirib. Şəhərdəki binalardan birini yeni sahibkar alandan sonra məhkəmə onun sakinlərinin çıxarılmasına qərar verib. Martın 6-sında aksiya keçirən adamlar da məhkəmənin həmin qərarının ləğv olunmasını tələb ediblər. Polis aksiyada bir neçə ananı uşaqları ilə birgə saxlayıb. Onları qanunsuz aksiyada iştirakə görə cərimə cəzası gözləyir. İraq-Suriya sərhədinin 5 kilometrliyində İraqın Kürdistan əyalətində Suriyalı qaçqınlar üçün yeni düşərgə salınıb. BMT-nin himayəsi ilə yaradılan düşərgədə ilkin olaraq 700 qaçqın yerləşdirilib. Buradan qaçqınlar daha böyük düşərgələrə yerləşdirilənə qədər müvəqqəti sığınacaq kimi istifadə ediləcək. Bu əyalətdə ümumilikdə Suriyadan 200 minə yaxın qaçqın məskunlaşıb.